qanun vericiliyində nəzərdə tutdular mı? 6 uşağa, nə bilim, evlə 6 uşaqlı ailə evdən ev təmin edirlər, eləmirlər. Heç olmasa bir işlə təmin eləsinlər. Belə bir torpaq, torpağı bilən olmalıdır. 4 uşağı olanda torpaq verməlidirlər. İndi ona müraciət edəcəm Kəpəzin bələdiyyəsinə. O opsi torpağa da o 5 il qabaq pul vermişik, onu ya torpağın sənədini mi versinlər, pulumuzu mu qaytarsınlar, banka borcumuz qalmışdı, qalmışıq elə. Yəni mənim bu videoda məqsədim odur ki, nə heç kəsdən mən köməkli istat istəmirəm, mən sırf dövlətdən kömək istəyirəm. İpil üstə haqqımızı tələb edirik biz. Ay nə bilim, bir, kimlər nə cür kömək istəyir özü bilər. Mənim yanında nə heç kəsdən, nə imkanlı şəxsdən, nə obisindən, obisindən, heç kəsdən mən kömək istat istəmirəm, mənim ruzimi verən Allahdır. Mən dövlətdən öz haqqımızı tələb edirəm. Gəncə şəhər sakini Ələkbərov Elşən 6 uşaq atasıdır. Çox uşaqlı ailə başçısı elə çoxlu problemlərlə kanalımıza müraciət edib. Elşən bəy artıq bir aydır sosial yardım ala bilmədiklərini, üstəlik də özünün işlə bağlı ən yüksək instansiyalara müraciətinin cavabsız qaldığını deyir. Deməli, axır ki, Prezident Administrasiyasının o 3 dənə ki, devran WhatsApp olan bir də 3 dənə belə stasyonlar telefonlarından zəhsət elədim. Mənə bir dənə nömrə verdilər ki, bu vəfadar müəllimdir, Prezidentin Gəncə üzrə nəm kuratorudur. O sənin problemini həll edəcək, kömək edəcək. Nəsə, bundan zəng elədim, əlaqə saxladım. Bu da dedi ki, get şeyə, məşğulluğa, məşğulluqda problemini həll edəcəklər, yəni iş tapacaqlar. Benim məşğulluqda olmuşam, yəni orada süpürgəçilikdən başqa, kommunal xidmətdə olan, yəni fəhlərlikdən başqa iş yoxdur. Dedi, yox, sən səhv bilirsən, orada yaxşı vakansiyalar var, sən dediyin kimi 400-500 manat civarında maaşı olan işlə səni təmin edəcəklər. Get oradan sənə nə desələr, mənə zəngir deyərsən. Məşğulluğa getdim, orada da bir müdürləri cavan oğlandı, Vüsal müəllim. Bu da gəldi ki, yox, şeydən başqa, süpürgəçilikdən başqa, o kommunalda olan fəhləli 250 manatlıq işdən başqa bizdə iş yoxdur, vakansiya yoxdur. Bu vəfadar müəllimə bir də zəng elədim ki, müəllim bəs dediniz orada iş var, sənin işlə təmin edəcəklər. Mən də bir sevindim ki, axır ki, siz prezident bir kimisə problemini həll elədi, qayğı göstərəsi oldu. Dedi ki, şeydir, icra başçısına deyəcəm, icra başçısı qəbul edəcək sən. Ona problemini deyərsən, kömək edəcək. Bir müddət keçdi, bir xanım zəng elədi ki, bəs şeydir, gəl icra hakimiyyətinə, Gəncə şəhər icra hakimiyyətinə gəl. Dedim, şükür Allah, deyəsən, həll olur. Getdim ora, orada da vəfadar müəllim elə bir tapşırıb indi şeyə, başçının köməkçisinə, şəhər başçısının. Başçının köməkçisi də kommunalın rəisinə tapşırıb, kommunalın rəisi də rəis mavinlə tapşırıb. Nur Əhməd müəllim adında bir müəllim var ona. Hamısı bir-birinə ötür, axır gəlir süpürgəçilikdə dayanır. Bunların yəni müraciət edirsən, köməkliyiləri odur. Axır onunla adam susdururlar. Yəni işləmək istəyirsənsə var. Get süpürgəçilik işlə, belə. Bütün bu problemlər azmış kimi bir müddət öncə ev tikmək üçün qəsəbələrin birindən 4500 manat müqabilində torpaq alan Ələkbərovlar ailəsi indi heç cür o torpağa sahib ola bilmir. Qəsəbəsində dediyim torpaq ki var, 6 sot torpaq, o 4500 manat müqabilində bizə verilən. Onun indi bu sənədləri verdilər ki, yəni bu torpaq sizə məxsusdur, atamın adınadır. Atam orada qeydiyyatdadır, Ələkbərov Elmay Qulamoğlu. Bu bələdiyyə ödənilən elə bir şey, 400 manat, rəsmi olaraq 400 manat ödəmişik, amma 4500 manat vermişik. Atamın şəxsi təsikəsi, ərizəsi. Belə bir sənət veribdilər bizə ki, yəni o 6 sot torpaq sizindir, ev tikdirmək üçün. O da çıxarışını vermirlər. Belə bir sənətləri var. Bunu da aparıb qəbələ dairəsinə göstəririk, deyirlər ki, şeydir, bu saxta sənətdir sizə veribdilər. Sizi aldadıblar. Samığın yanı başçısı, başçı mavini, bələdiyyə, həmin o Raziyyə xanım. Onlar yanı pulu aldılar. Bu saxta sənətdir, indi gözü söz verirlər, gələcək. Kursunu göstərir. Bu da nənəmin o ev növbəsində olması haqqında olan kağızdır. Arxivdən çıxartdırmışıq. Bu da nə yazır? Ki, həqiqətən nənəm 85-ci ildən ev növbəsindədir.
Soyozovdur. Abdullah Firuze Şahmar kızı. Hatta burada neçinci adamda o da yazılmalıydı. Ya 7-ci ya 8-ci adam olmalıydı. Böyle. Kaç?